Hamıya salam. Uzun fasildən sonra istəyirəm təzə yenə öz mövzular haqqında sizlə fikirlərimi bölüşüm. Mənim mövzum əvvəldə olduğu kimi yenə dini mövzudur, dinlə bağlı olan bir mövzudur. Daha doğrusu bizim dində istifadə etdiyimiz, İslam dinində olsun, Hristiyan dinində olsun, peyğəmbərlərin adlarının mənasını izah verməkdir, adlarının mənasını. Başlayaq biz deməli ilk bizim peyğəmbərimiz Adəm peyğəmbərin adının mənasını izah etməkdən ibarətdir. Bunu əvvəlki mövzuda bir qısa izahını vermişəm. İstəyirəm biraz geniş izahını verim. Sonra tədricən o biri peyğəmbərlərin adlarının mənasını da izahını verərəm. Adəm peyğəmbəri bilirsiniz ki, ümumi bir sözdür. Bütün dünya dillərin hamısında eyni üzrə səslənir. Biraz səslənmədə fərqlidir. Hansısa bir dildə Adəm, Odəm, Adam. Yəni üç səsləndir. Buradakı adam sözündəki O, A, Ə Latin dilini artikel kimi səsləndirir. Əslində onlar artikel deyir ki, insanın ilk danışdığı dillərdən onu, özünü tanıtdırmaq üçün səs formasıdır. Səsin mənaya verilmiş söz formasıdır. Yəni o deməkdir. A, özünü insan tərənnüm edir, özümü tanış edir. Məsələn, o səslə, yəni mən varam, səsim olan bir canlıyam. Ondan sonra gələn də sözü, də. O isə elə bil ki, ata. Onun əvəzləyicisidir. Daha doğrusu ata, ada, oda, ata, ota. Hal-hazırdakı sözdə adam sözü ümumi bəşəri insan tərəfindən, yəni qədim insan tərəfindən, deyək ki, din tərəfindən qəbul edilmiş ilk atanın ataya verilən addır. Yəni ilk ata deməkdir. Necə mənada? Atanın adı. Yəni o da necə formalaşıb? Yəni birinci deyəndəki o da dediyiniz də. Yəni dədə dediyiniz öz atasının müraciət formasıdır. Mənəm. O da məndir. O şəkilçisi də ki, o da şəkilçidir. Bundan biz şəkilçi deyirik, amma əslində baxanda şəkilçi deyil. O da sözdür, mənası olan sözdür. Onun izahını mən axırda verərəm sizə. Axırda yox, daha doğrusu o da deyəndə ki, əmanam mənasını verir. Yəni o da dediyiniz, o ata dediyiniz əmandır. Yəni əman deyir ki, sənin üçün atadır. İndi əmanlar sinifinə aid olandır da. Yəni heyvanlar sinifinə aiddir. Bu səsli formada müraciətdir. Yəni dil anlayışını biləndə bula biləcəksiniz. Yəni əmanlar sinifinə aid olan insanam, atayam. Bunu bildiniz. Yəni başqa aləmin canlısı yox, bu sinifin canlısıyam. O sözün mənası odur, ilk ataya. O şərtli qəbul olunmuşdur. O vaxt əlbəttə ki, ataya tə kimi müraciət də vardı. Tə, o tə, ata, ətə və s. Pə kimi də, fə kimi də müraciət forması vardı. Bunlar hamısı körpə balanın ata ilə, ana ilə diyaloqdan formalaşan sözlərdir. Uşağın dilindən çıxartdığı ilk səslərdən, ata valideyn tərəfindən qəbul olunmuş səslərdən formalaşan mənadır, sözdür. Ata, ana təsdiq edir. O nə sözü yükü verək, oradakı nə, kök nədir? Uşağın müraciət formasıdır, hal-hazırdakı tə. Sonradan formalaşanlar xalqlar ki, deyək ki, öz adı ilə konkret, məsəl üçün, bəzi xalqlar, hər hansı bir adla formalaşan xalqlar, o səslərlə qəbul olunmuş ataya müraciət formasını bizə çatdırıblar. Müxtəlif xalqlar mı? Kimsə ata formasında, kimsə oda formasında, və yaxud də formasında, kimsə pa formasında, pa, fa, bu cür fa, da bunlar müraciət forması. Valideyni ataya, ilk ataya. Nə isə anaya müraciət formasıdır. Nə, ana. Məsəl üçün deyəndə ki, ana, a, o, nə, ana, İnə sözü isə bizdə işlədilən sözdür. Odakı birinci nə. Yəni nələri fərqləndirmək üçün, qadına müraciət formasını fərqləndirmək üçün bu barədə geniş mövzu çəkərəm. Video ümumiyyətlə dilin formalaşmasını izahını verəndə geniş izahını verərəm. İndi bugünkü mövzu üçün deyil, ona görə qısa verdim. Yəni o cür formalaşır. Bu Adəm peyğəmbər odur. Birinci atamız, bizim dədəmiz. Belə deyək də, o Dədə Qorqud filmində dədə, birinci dədəmiz şərti qəbul olmuş. Özü kimlər tərəfindən? Azərilər tərəfindən. Baxın, bu sözüm elə-belə işlətmədim də. Azəri sözünün mənası bilsiniz nə deməkdir? Az, yəni oz, as, arim. Mən hərəkətliyəm. Yaradanın hərəkətlisiyəm.
onu səsli formada hər kəs ifadə edəmir. O dövrün insanı onu səsli formada ifadə edib. Az, öz, az. Latın dilində as deyirlər, Özbək dilində oz deyirlər, Türk dilində oz deyirlər, Azəri dilində az, Talış dilində az deyirlər. Az, arim. O ari demir ama ari, hərəkətli ya var ya, canlı mənəm. İlk sözdür ya, baxın düşün, insan özünü tanıdı ki. İnsan tanıdı. Özdə dillə, səslə danışır, artıq insan danışır. Bunu bildiniz. Həmin dövrdədir ki, ikinci söz Peyğəmbərimizin arvadının, yoldaşının, deyək ki, o dövrdə adı Həvva sözünün açılmasıdır. Həvva sözü isə ki, iki səsdən, iki sözdən, iki mənadan ibadır. Ha, vo. Ha sözü adcan da hər deməkdir. Hər, vo, nəfəs. Aldığın nəfəs. O qadına verilən adın mənasını hər nəfəs. Nə deməkdir fəlsəfəsi, mənası? Görün, nə qədər düzgün ad qoyublar qadına. Qadına ad qoyublar. Qadın sözü yox ha. Qadına ad qoyublar. Yəni ilk anaya qoyulan ad. Görün insan başına nə cür ad qoyub. İlk nəfəsi verən. Faktiki o nəfəsi vermir bizə. Nəfəsi daxildən verir, ana bətnində qanla verir. O yox, o nəfəsdən söhbət getmir. Ana ki özünü azad eləyir, uşağı məsəl üçün deyirlər belə, azad eləyəndəsə uşağın ilk qəbul etdiyi o dixatin orqan deyəndə nəfəs borusundan keçən qida da ilk qida deyəndə, yəni qida nəfəs borusundan iki şey gedir, yemək gedir, qida gedir. İlk qidası nəfəsdir. Vodur, vo. Havo, bu siz yadda saxlayın. Bütün dillərdə sizə bu rast gələcək bu söz, bu səs, bu forma. Vo, vo. Water sözü olsun. Dünyanın hər sözüdür ki, su, bunlar hamısı havadan formalaşan sözdür. Hava deməkdir. İnsanı cana gətirən, insanın beyni əlbəttə işləyirdi. Ona işləmək demirlər. O hava daxil olandan sonra, o uşaq ki var, beyin həmin dəqiqədən, insan həmin dəqiqədən canlıya dönür. Canlıydı amma nəfəsli canlı değildi orada. Qanla qidalan canlıydı. Artıq oldu nəfəsli. Vo, John, vo ilə nəfəsə aldı, düzəldi. Vo, nəfəs. Özdə ki ona duvo deyirlər. Duvo. İki demək deyil. Duvo, həyat nəfəsi deməklərdə. O da ki sikldan yaranır. Alıb bıraxma. Duka. Du alıb verməkdir. Fuka, duka. O iki nəfəsin alıb verilməsindən alınan sözdür. Duvo. Davo. Hava ilə insan cana gəldi. Cana gəlmədi. Daha doğrusu canlı oldu. Ürək sistemi, yəni ürək baş sistemi işləməyə başladı. Baş sistemi, yəni beyni işləməyə başlayır. Baxın bu formada bir formalaşdı. Həvva sözünü indi görün, qadına verilən ad. İnsan tərəfindən o dövrdə neçə min il bundan qabaq verilən adı. Gör nə qədər düzgün ad verilib. Səni nəfəs verən, elə bir səni azad edirdi bu nəfəs üçün bu dünyada. Əlbəttə ki, bunu yaradan var. İndi mən o barədə sizdən danışmaq istəmirəm. Onunla böyük bir mövzu çəkərəm. Sizə orada mən illah sözünün kəlməsinin mənasını izah edəsəm, bütün bəşəriyyət ümumiyyətlə mat-matal içində qalar. Baxın, hal-hazırda baxın bu vo sözü ki, o ilə, nəfəslə, yaradanın nəfəs o var ya, hava sistemi, o yaradan tərəfindən yaradılıb, elə-belə yaranmayıb. Yəni, qabazdan deyim bu sözü. Onun üçün necə hazırlanmışdı o hava. İnsan dünyaya gələn kimi o hava artıq onun üçün hazırlanmış. O olması da hava, enerjiya, enerji növü olmasaydı hava formasını insan yəni yaşaya bilməzdi. Bu bir. İnsan ki, indi yaxşı, o mövzunun axırını davam eləmirəm, sonra başa salıram. Deməli, bu oldu Həvva sözünün mənası. İndi keçək, yəni bizim tanış olan Peyğəmbərədir. İndi yaş dövrünə görə deyək ki, dövrə ya hansı birincidir, hansı ikincidir, onu mən deyə bilmərəm. Məsələn, orada ya Hud Peyğəmbəri birinci olub, ya da ki Musa Peyğəmbəri birinci olub, İbrahim birinci olub, ikinci olub, onu bilmirəm. Çünki mən din alimi deyiləm, nə dini bilən insan deyiləm də. Yəni, amma bu sözlər bizdə dində istifadə edilir. Amma əslində mən bunu bilirəm ki, hələ dinlərin mövcud olmamasından əvvəl, çox əvvəl bu sözlər olub, istifadə olunub. Dinlər dediyimiz alam sonradan formalaşıb. Din sözünün izahını verəndə, din sözünün izahını verəndə siz başa düşəcəksiniz ki, din sözünün özü hələ dinlərdən çox yaranıb. Din sözünün özünün mənası. İndi izah eləyəndə verəcəm. Deməli, bizdə
oldu bu Havva sözünün mənası. İndi baxın, Musa sözünün izahını verirəm. Yəni ardıcıllıqla gəlir. Ya Yahudi sözünü deyim ki, baxın ümumiyyətlə ya sözü var, ya. Rus dilindəki ya demək deyil. Belə birdən xəyalınıza gəlməsin. Ya ümumiyyətlə insan tərəfindən, ilk insan tərəfindən artıq insan bilirdi ki, onları yaradan var. Hansı ki acizdir onun qarşısında. İnsan hələ çox qədimi insan ilk yaranda bildi ki onu yaradan var. Nə mənada? Çünki bu cür canlı. O gördü ki bu daşla bunun fərqi var. Daşla, tərpənməyənlə bu canlıdır. Bu danışır, hərəkət edir, iş görür. O birisini eləyir, birisini bax, bildi. Özü də bildi ki mən də o canlıyım. Məsələn, inəyə, ata, pişiyə və s. canlılardan, amma mən onlardan fərqliyəm. Bunu işte dərk edəndən sonra insan bildi ki varlıq var da. İnsan onun qarşısında aciz olduğu üçün bilmədiyi görə. Yəni deyir ki, məsəl üçün də deyək ki, insan birinci özünün baxın deyir ki, Tanrıya. Baxın, Türk sivilizasiyasında deyək də Tanrıya inan. Amma indiyə kimi o sözün mənasını heç kimdən bilmirəm. Nə demək, heç kim bilmir daha doğrusu. Mən onu tapdım özüm üçün. Baxın, əvvəl onu deyim sizə, Tanrı, o da inancın bir növüdür. İnsan Tanrıya inanır. Nədir ki, Tanrı, insan ona inanır. Baxın, Tanrı. Tanrı sözündə ta dilimi ataya müraciətdir. Özdə ta iki mənanı verən söz. Ta deyəndə, yəni ata, atanın atasının hamı adadan yarananların əvvəli yoxdur. Ən ata, ənna sözünü, ən ata sözünü bilmirsən. Sonsuzluğu göstərəndir. O birinci atanı biz bilmirik. Heç kim də onu bilmir. O atanın şərti ilə qəbul. O atadan yaranan Anri, yəni ondan yaranan o canlı, o hərəkətli. Deyir ki, mən o yaradana və ona inanıram. O birinci yaradan var, yaranandan, onun əvvəlinə mən inanıram. Bizi o yaradana, o birinci yaradan, o Tanrıya. Yenə bilmirik kimdir. Amma bilir ki, o da bizim atamızın, yəni onun, baxın, ta sözü bax, orada istifadə olunan sözdür. Yəni, o əvvəli bilinməyən, sonsuzluğu bilinməyən nə vaxt yaranıb, o bizi yaradana inanıram. Axı, faktiki ondan yaranır. Bilir də, məsələn, hər kəs öz atasından yaranıb indiki dövrünə və sən də yaradarsan. Bax, o Tanrı var, o hərəkətlidir, o hərəkətliyəməyən, bizi hərəkətli edənə, o kim ki birinci bizə hərəkətli edib, mən ona inanıram. Bax, Tanrı sözünün mənasıdır. Heç kim bunu tapa da bilməzdi. Bunu bilmək üçün gerək biraz o ilk insan dilinin formalaşmasını biləsən. Baxın, indi gələk Musa Peyğəmbərin adını izahım verim. Deməli, Musa sözünün mənası, işte, bizim dildə, bunu başqa dillərdə Musa'yı isə, Museydi, Maisey dillərsə, sözün mənası eynidir. Biz onu faktiki öz dilimizdən araşdıraq da, Azərbaycan dilindən. Mən onun başqa dilində də mənasını izah edirəm, eyni şeydir. Musa sözü, Musa sözü, başa düşürəm, eyni, səslənmə də eynidir, mənası da eynidir. Baxma, orada Musa'yı dili, Maisey deyirlər. Maisey sözü də ki, o elə həmin sözdür. Baxın, Musa sözü mənim öz araşdırma görə, baxın, bilirsiniz də, indi kimsə dilə fars dilində də belədir. Yox, fars dilində mən danışıram. O insan dilindən danışıram. O vaxt insanlar tük, mu deyərdilər. Sonradansa bu sözü müxtəlif xalqlar, baxın, o cümlədə fars xalqı, o cümlədə talış, tat, digər xalqlar mu sözünü, induslar da olsun, o mu sözünü özünə oradan götürüblər, həmin ilk dildən. Mu sözünü gətiriblər, xalqlardır. Kimsə gətirib bizə başqalarına ötürməyib o sözü. Gəlin, sizə paylayıram bu sözü, yox. Hamı oradan götürüb. Hamısı o orijinal sözdən mu sözü, tük deməkdir. Adından da tük var, amma adından nə görün, baxın nə deməkdir. Tük sözü adlıdır, saç sözü adlı ayrıcadır. Amma o vaxtı bir sözdən mu həm saç, həm tük mənasını verib Azərbaycan dili onu fərqləndirir. O ancaq Azərbaycan dilində var ha, tük başda. Tük bədəndə tük olur, başda saç olur. Görün də fərqləndirir. Nə deməkdir saç? O sözün saç sözünün mənasını mən sizə yenə ilk dilində izah edəcəm. O da dəhşətdir. Vəbşi ümumiyyətlə fəlsəfəsi böyüdür. Deməli, mu, sə deyəndə, sə ümumiyyətlə baş deməkdir, baş. O dövrdə başa sə deyiblər, sə. Onun, o səsi nə ilə başa sə səsi fərqləndirir, onun da fəlsəfəsi var. Onun da nə vaxtsa izahını verərəm sizə. Çünki bircə mövzuda bunlara izah eləmək həddindən artıq çətindir. Musə demək, saçlı başlar deməkdir. Musə, saçlı başlar deməkdir.
Başa düşdünüz? Baxın, mən nə vaxt qısa izahım vermirəm, insan sözünün mənasını verəndə demişdim ki, insa, bir başlı, bircə başı olan, birsa, bir deməkdir, sadə. Yenə həmin dildədir, insan dilində, ilk insan dilində. Demirəm kiminsə dilindəndir. O dildən çox xalqlar istifadə edir, həddindən artıq xalqlar çox istifadə edir. Azərbaycan dilindəki bir söz də elə həmin sözdəndir. Orada prosto bir deyil, bair. Artıq hazırlanan bir dənə hərəkətli. Bir sözünün mənasındakı həmin ortadakı bair. Bişirilən, hazırlanan bir dənə hərəkətli. Hərəkətin işarəsidir. Hazırlananın işarəsidir. İdə bir yerin işarəsidir. Sözünə baxın, Latin dilində onu bilərsiniz. Nəysə. Baxın, burada da olduğu Musa sözü saçlı baş deməkdir. Sizə gələcəkdə nəyə görə? O Musa'nın adı deyildi. Mənə elə gəlir ki, o ideyaya görə bunu ad veriblər. Bu o ideyanın kəşfidir. O ideya var. İnsanlar olsa başlayır. Bunun saçının daha müqəddəs olduğunu kəşf etdiyinə görədir. Yəni insan saçlarının daha mükəmməl. Yaradan bunu elə belə bizdə yaratmayıb. Bizim saçımızı qırxırıq belə qısadır. Qadında da saç uzundur. Əgər kişilər də saçını qırxmasa, onların da saçı uzun olacaqdır. Yaxşı yaradan bizi o biri canlılardan necə fərqləndirdi ki, bizim saçımız həddindən uzun oldu. Əgər qırxmasın heç kim, kişi olsun, qadın olsun, anadan gəlmə ol, saçını saxlasa bunun insini, biz fərqli canlı kimi görsənərik. Baxın, qadınlara arxadan baxın, saçı uzun belə, saçını bıraxsa da, qabağına belə bizdə şal olmayıb, ləçək olmayıb, bağlasınlar. Yəni qədim insanlar, məsəl üçün deyərlər, uzun saçlılar olublar, saçları olub. Qısa saçlı yoxdur, ümumiyyətlə canlı. Var, onu mən demərəm sizə kimdir, o bugünkü mövzudur. Baxın, biz saçlılar nəslindəyik. Musalarıq, başa düşdünüz nə demək? Musa. Saçlı başlarıq biz. O Musa sözü sözdür, anlayışdır, ideyadır. O ideyanın rəhbəridir ki, həmin insan peyğəmbər olduğuna görə ona Musa peyğəmbəri, o ideyanın peyğəmbəri, o yığanın peyğəmbəri. Baxın, Adəm peyğəmbərin adı Adam, o dada olan peyğəmbər Musa, o dada özünə adlanan peyğəmbər, yəni birinci peyğəmbər. Peyğəmbər sözünün mənasını da izah edə bilərəm. İndi bugünkü mövzu deyil o. Çox çəkəcək. O da bir sözün izahına heç olmazsa bir 5-6 dəqiqə vaxt gələcəksin. O da ki, halam anlaya bilməzlər. Orada hamısı beyinlə bağlıdır. Beynin inkişafı ilə, yüksək beyin inkişafı ilə bağlı olan sözdür. Nəysə. Baxın, Musa sözünün mənası budur. Bunun haqqında çoxlu uzun danışmaq olar. Çünki bircə Musa sözünün izahını vermək üçün Peyğəmbərin adını yox, o sözü izah eləmək üçün o fəlsəfəni, saçın fəlsəfəsi nədir, yaradan nəyə görə bu cür saçla yaradıb, bəlkə də bir saat vaxt gələcək bunu. Bizi nəyə görə? Mən o barədə bir mövzu açıb danışaram. Bu mövzudan sonra məsəl üçün, hansısa bir davranım, o mövzu haqqında danışaram, biləcək ki, saçın bəşəriyyət üçün rolu nə deməkdir, insan üçün. Nə üçün yaradan bizi, Allah Teala bizi bu cür uzun saçlı yaradıb. Qadınlarımız, kişilərimiz də indi biz qırxırıq, bu deməkdir ki, biz uzun saçlar nəslindən deyilik. Uzun saçlardır. Bu Musa sözünü o deməkdir. Saçlılar nəsli, saçlılar, saçlı başlar deməkdir, Musa. İndi baxın, sonradan deyək ki, İsa Peyğəmbər, hansı ki 2000 il bunun əvvəl yanılan Peyğəmbərdir. Mənə elə gəlir ki, yenə bu ad Peyğəmbərin öz adı deyil. Ola bilsin, ona sonradan verilən təxəyyüldür, təxəllüsdür, yəni o ideyanın adına görədir. Nə deməkdir? İsa. Yaxud da ki, insan sözünə mən dedim ki, bir deməkdir, sədə başdır. Burada isə deyil, İsa, birinci baş, birinci baş. Orada insan bir başlı deməkdir. Amma burada deyək ki, İsa, birinci baş. Nəyin birinci başı? Yəni, Azərbaycan dilindəki rayonun böyüyü nə olur? Başçı deyirik də, birinci başçı. Böyük üçün, bu şəhər üçün, bu kənd üçün. Birinci başlı. Baxın, bu insan, bu Peyğəmbərimiz Musadır da, onun indi yaranmasını siz bilirsiniz. Mən dediğimdən size dərs keçmək istəmirim. Mən onun da təsəvvürünü istəyirəm ki, nəyə görə onun, məsələn, Allahın oğlu adlandırır özünü, nə üçün atasız dünyaya gəldi, bunun fəlsəfəsini mən sizə izah etmək istəmirəm. Mənə elə gəlir ki, bilənlər də var, bilməyənlər də var. Biz nədir bizə çatdırılır, o cür qəbul edək. Yəni, yaradan bunu bu cür istəyir. Necə özünü tanıtdırıb insanlara bu cür də lazımdır. Yəni, qısa dedim bunu. Yəni, bilin ki, mən başa düşürəm onun fəlsəfəsini. Nəyə görə bu cür yaradan bunu istəyir. Allahın oğlunu adlandırır, kimsə adlandırır. Mən bu arada danışmaq istəmirəm dinim arada. Ümumiyyətlə dedim. İsa sözündəki oldu birinci baş. Birinci baş. Başçı. Mənasını verir. İsa hansı, nəyin başçısı? Hristiyan partiyası yarattı.
Hristiyanlar üçün partiya yaratdı. Baxın, bu sözdə xrest sözünün var. Xrest sözünün də mənasını mən bilirəm. Onu demək istəmirəm, çünki vacib deyil. Qısa deyə bilərəm, bəlkə də din aləmindən baş çıxan adam, məsələn, Bibliyadan baş çıxanlar varsa, Toradan baş çıxanlar varsa, İncildən baş çıxanlar varsa, oxuyurlarsa, əgər bir balaca mənasını bilirlərsə, bu sözlərə indətimi İncil, Tora, Bibliyada bunların hamısının mənası, kitabın mənası bunların adındadır. Adının mənasını düzgün başa düşsən, deməli, sən hər şeyi başa düşürsən. Yaranışı başa düşürsən. Yaranışı necə Allah yaradıb, onu yox. Onu başa düşmək mümkün deyil. Təqribən sənə bildiyin qədər yaranışını öyrədir. Sənin dərk edə bildiyin qədər. Tora sözünün mənası da yenə həmin insan dilindədir. İncil sözü də həmin insan dilindədir. O vaxtın dövründədir. Gecə əlbəttə ki, insan dilindədir. Yox, o insan dilini biz də danışırıq. Amma çox az miqdarda danışırıq. Dəyişmişik, yaddan çıxarmışıq onu. İnsanlar, indi kimsə deyir, bax, sən yaddan çıxartmamısan. Bunun da sirri var. Bu sirri hələlik sizə deyə bilmərəm. Məsəl üçün də, o sir bizim özümüzdədir, bizim dilimizdədir. Biz o dilə yanaşmırıq. Azərbaycan dili var, o ilk insan dilinə ən yaxın qolunlardan biridir. Azəri dili ya. İndi Azərbaycan dili sonra formasını dəyişib. Kimsə bizi çaşdırır, nə bilim, Azəri dili başqa dillərdən alınmadı, Ərəb dilindən, Fars dilindən, Türk dilindən və s. Nə var, tərsinə, mən təsəvvür edirəm ki, o biri dillər Azəri dilindən alınmadı. Çünki Azəri sözünü izahat edəndə siz bunu başa düşəcəksiniz. Gördünüz, mən deyim, az arıyam. Mən canlıyam. Mən gələ birinci canlı olum ki, dünyaya gəlim ki, sonra danışım. Bildiniz də nə deməkdir bu? Sonra özümə ad qoyum, danışım, söz fikirləşim, ad qoyum cəmaata. Xalqlara ad qoyum ki, mənim danışdığım dili aparsınlar. Sənə ad qoyuram, sən mənim dilimi apar. O birisine başqa cür ad qoyuram. Birinə Fars deyirəm, birinə Ərəb deyirəm, birinə İndus deyirəm, birinə Yapon deyirəm, birinə o birisini deyirəm, gedin. Bu adla mənim dilimi yaşatdırın. Mən bir canlı, bir başlı canlı kimi mənim dilimi yaşatdırın. Dil alimləri başa düşəcək, mən sənə söhbət edirəm. Deməli, bu çox çəkili video. Deməli, baxın, deməli, bu Hristiyan partiyasının deməli, birinci başçısı oldu. O partiyanı yaratdı. Bu da ki, dinə aiddir. Hristiyan partiyası, Hristiyanlar altında, o qrup altında birləşən insanların birliyini tənzim etdi. Deməli, o dövr üçün vacib olduğuna görə bu dini yaratmışdır insanlar. Baxın, bundan sonra mən sizə krest sözünün izahını verə bilmədim. O da veradır. İnsanlar krestə inanarlar. Krest o işarədən, krestdən söhbət gəlmir. O, həmin insan dilindən kişi, qadın, erkek cinsinin başlanğıcı deməkdir orada. Erkek ve kişi cinsinin başlanğıcıdır. Yaradan onu o cür istəyib. Yaranışı, onu təsvir edir orada. Onlar deməkdir o. İndi mən o barədə dəqiq, onun üçün gələ adlı mövzu çəkim ki, ancaq elm adlarına, mediklər üçün, nə bilim, biyologiyanı bilən insanlar üçün, anatomiyanı bilən insanlar üçün gələ onu izah verim. Adi dinləyici üçün bu maraqlı olmaz. Baxın, bu mövzunu bu qədər hələlik, çünki videoya görə, yəni o YouTube'a yerləşdirmək üçün qısa çəkirəm. Bax, bu mövzudan sonra siz əgər imkan varsa, hövsəleniz çatıbsa, digər mövzu çəkirəm. Orada asıl bizim Məhəmməd sallallahu aleyhi və aleyhi və sallam Peyğəmbərimizin adının mənasını, o adla nə üçün bu Peyğəmbərimiz adlanıb, onun mənasını izah verirəm və burada İslam dini, Müslüman, Müslim və s. bu sözlərin mənasını izahını verəcəm. Hələlik bu qədər çalışın, axırıcını dinləyin, sonraki mövzuya da baxarsınız.